Salam hörmətli izləyicilər. Bugün sizinlə Süfyan döyüşü haqqında danışacağıq. Süfyan döyüşü tarixdə 2 dənə olubdur. Onlardan biri 1585-ci ildə, biri də 1605-ci ildə baş verən döyüşdür. Birinci Süfyan döyüşündə, yəni 1585-ci ildə baş verən Süfyan döyüşü, birinci Səfəvi Osmanlı müharibəsi ərəfəsində, yəni 1578-1590-cı il arasında baş vermiş döyüşdür. Və bu döyüşdə Təbriz yaxınlığında ərazidir Süfyan. Bu ərazidə baş vermişdi 1585-ci il döyüşü və bu döyüş 2-ci Səfəvi Osmanlı müharibəsinin ən əsas döyüşlərindən biri olub, Səfəvilər məğlub olmuşdur. Bu döyüşdən sonra müqavilənin bağlanması üçün addımlar atılmışdır. İkinci döyüş isə Şah Abbas hakimiyyətə gələndən sonra 1605-ci ildə baş vermiş Süfyan döyüşüdür. Şah Abbasın islahatları nəticəsində 1603-1612-ci illərdə baş verən 3-cü Səfəvi Osmanlı müharibəsində Süfyan döyüşündə, yəni Təbriz yaxınlığında Süfyan ərazisində Şah Abbas Osmanlı qoşunlarını məğlubiyyətə uğradı. Və bu da 3-cü Səfəvi Osmanlı müharibəsinin ən önəmli döyüşüdür. Bu müharibədən sonra Səfəvilər üstünlük qazanacaq və 2-ci İstanbul digər adı ilə Səraf sülhünü 1612-ci ildə bağlayacaqlar. Buyurun, izlədiyiniz üçün təşəkkür.